Salam, hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Bugün sizə Xırdalanda 4 otaqdan ibarət belə bir həyət evi təqdim edirəm. İlk növbədə evin həyətini çəkib göstərirəm sizə. Belə bir həyəti var. Həyətində maşın saxlamaq olar. Evin özü hündür evdir, kürsülü evdir, tam təmirlidir. Buraya bir dəhlizidir. Dəhlizdən solda belə bir qonaq otağı yerləşir. Tam təmirli. Bədərincə geniş qonaq otağıdır. Komi xətləri çəkilib. Qazı, suyu, işini quraşdırılır. Hamısı işləyə vəziyyətdədir. Evin özü də qıpsalıdır. Burada evin mətbəxidir. Birinci mərtəbədə bir otaq, bir mətbəx yerləşir. İkinci mərtəbədə üç otaq, bir sanitar qovşağı istəyir. Birinci mərtəbədə var sanitar qovşağı. Birinci mərtəbədə var sanitar qovşağıdır. Sırf ikinci mərtəbəyə, ikinci mərtəbəni təşəkkür göstərəcəm sizə. İkinci mərtəbədə dediyim kimi üç otaq, bir sanitar qovşağı. Bura ikinci mərtəbədə olan bir otağı. Belə bir eyvanı da var. Bura ikinci mərtəbədə olan ikinci otağıdır. Yataq otağı bura. Bu da ikinci mərtəbədə olan üçüncü otaq. Gördüyünüz kimi tam təmirlidir, yaşamağa hazır vəziyyətdədir. Evin yerləşdiyi yer Heydərəliyev prospektinə yaxın, Xırdalanın girəcəyindədir. Magistral yoldan azı 100-120-150 metr arası olar. Evin özü də qıpçalıdır. Qazı, suyu, işığı, çəkilib hazır vəziyyətdədir. Burada ikinci mərtəbədə olan sanitar qovşağıdır. Qiyməti 60 min manat. 60 min manatdır, real hazıra indirim olacaq. Qutsalıdır, 2 mərtəbəlidir, 4 otaqlıdır. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər.